Mən Çobanov Araz, Abşeron rayon Masazır qəsəbəsindən Kömürlük Hospitalinin kardiologiya şöbəsinə müraciət eləmişəm. İlqar Tahiroğluna. İlqar Tahiroğlu bizi çox yaxşı qarşıladı. İcbari tibbi sığorta ilə sağ olsunlar. İcbari tibbi sığorta da bizə köməkdarlıq elədi. Və burada bütün mənim müalicələrim hamısı oldu. Hal-hazırda indi vəziyyətim yaxşıdır. İndi də yaxın vaxtda da evə gedəcəm. Sağ olsunlar, bizə bu hörməti göstəriblər.